Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nasirun ve muîn. Ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve âlihi tahirin. Ve lanetullahi ala a'dâihim ecmaîn min el-âni ilâ liqâ-i yevmiddîn. Nehmeduhu ve nestaînuhu. Rabbi şrah li sadri ve yessir li emri. Ve hlul uqdeten min lisâni yefkahu kavli. Sadaqallahul aliyyul azim. Allah Teala ibadət taətimizi qəbul eləsin, inşallah bizi bəyəndiyi bəndələrdən qərar versin. Dünya və axirət Peyğəmbər və Əhl-i Beytinin ziyarət və şifayətindən bir nəsib eləməsin, inşallah. Allah Teala iltimasını eləyənlərin dualarını qəbul eləsin, xəstələrimizə şifayı acil inayət eləsin. Müşkillər olanların müşkillərini tezliyicən həll eləsin, inşallah ağa imam zamanın zuhurun təcil eləsin, bizi duanı tanıyıb ona kömək olub, onun qarşısında şəhid olanlardan qərar versin, inşallah. Söhbətimiz mübarək aydan qabaq, əleyhissalamın Nəhcül Bəlağədə 114-cü xütbəsinin bir hissəsinə qədər gəlmişdi ki, və kullu şeyin minə dünya, səmauhu əzəm min iyanə. Dünyanın çox şeylərinin eşidilməsi görməlisindən daha yaxşıdır. Yəni, o ki, dünyadır və dünyaya bağlıdır. Və dünyəvidir, onları eşitmək elə yaxşıdır görməkdənsə. Çünki dünyanın çox şeylərini görəndən sonra görürsən ki, heç bunun intizarını çəkməyə dəyməzmiş, buna görə bu qədər narahat olmağa dəyməzmiş. Amma eşidəndə hələ elə bilirsən ki, nəsə bir yaxşı şeydir. Görməsən, ondan yaxşıdır, əleyhissalam buyurur. Amma və kulli şeyin minəl axirəti, yanuhu əzəm min səmayı. Amma axirətin bütün nemətləri, axirətdə insan görəcəyi bütün şeylərin hamısının görməyi eşitməyindən daha yaxşıdır. Çünki o nemətlər eşitməklə əvvələn insana onun bir xeyri olmur, insan ondan istifadə edə bilmir. Bir də eşitməklə hətta o nemətin böyüklüyünü, o nemətin hansı dərəcədə olmağın belə insan başa düşmür eşitməklə. Amma görməklə nə deyə, onu tam dərk edir və Allahın o nemətlərindən istifadə edir. Ona görə Həzrət buyurur ki, çalışma onu dünyadakı nemətlərdən ötəri, onları görməkdən ötürü dünyanızı sərf eləyəsiniz, dünyanızı sərf eləyin. Axirət nemətləri ki, eşitmişsiniz, Allah-u Teala Quran-ı Kərimdə buyurub, məsumlar öz kəlamlarında buyurublar axirət nemətlərinin barəsində. Çalışın onları, o eşitdiklərinizi gerçəkləşdirib, əyani formaya salasınız, yəni neynəsiniz, görəsiniz. Axirət nemətini eşitməkdən sizə onun elə faydası olmayacaq. Ədəd tül ibadi, ma layinə rəhət və la uzunun, səmiət və la xətərəfi bi qəlbi bəşərin. Allah-u Teala qiyamətin barəsində, nemətlərinin barəsində danışanda buyurur ki, mən bəndələrimdən ötürü hazırlamışam behiştə o şeylər ki, la aynun rəhət, heç bir göz onu görməyib indiyə qədər və heç bir qulaq onun tam şəkildə tərifini eşitməyib və la xətərə bi qəlbi bəşərin, nə də heç bir bəşər insan şuurlu varlığın qəlbindən də keçməyib, xutur eləməyib. Yəni, insan otura hər hansı bir neymətin, insan belə beş neymətlərin təsəvvür eləmək olar. Məsələn, beşdin meyvəsi adam dünyada o meyvələrdən görüb, dünyəvi məsələn, dünyanın almasın. Onu gətirər, zihnində canlandırar, tam kamil bir formasını canlandıra bilər. Amma fərz eləyək ki, bir həddədə canlandırdı, çox-çox fərq elədi dünya meyvəsi ilə həmin bunun zihnində canlandırdığı axirət meyvəsi. Amma Həzrət buyurur, Allah Teala buyurur ki, və la xətərə bi qəlbi bəşərin, hətta bir nəfər otursa, düşünsə də, müqayisə də eləsə, canlandırsa da, darın xəyallara dalsa da belə, yenə o behişdəki olan nemətin, həqiqətin düşünə bilməyəcək, dərk eləyə bilməyəcək. Düz daha düşünsə, dərk eləsə, belə ola bilər elmi baxımdan, bili baxımdan, buna faydası olacaq ki, bəli, beşdə belə bir nemət var. Amma istifadə baxımından, nemət baxımından ondan istifadə edə bilməyəcək. Ona görə Həzrət buyurur ki, nə eləmək? Özü bir yerə çıxartmaq, elə əməl eləmək, elə Allahın əmrlərinə, nəhiylərinə yanaşmaq ki,
gələsən, o nemətlərdən nəyəsən, görəsən və müşahidə eləyəsən, ondan da ondan ən əsası odur ki, istifadə eləyəsən. Fəliyəkfikum minəl iyanı əssəma və minəl qeybi əlxəbər. Sizə görmək, indi biri deyər ki, o neməti biz məsələn qiyamətdə gəlib bu iddianı eləyə bilər ki, mən elə bilirdim ki, elə məsələn, behiştin alması da ki, alması da elə bizdəki o dünyadakı alma kimidir. Behiştin də suyu elə dünyadakı su kimidir. Mən elə bilirdim, mən bilsəydim məsələn, ahirətin və behiştin meyvəsi, onun vəziyyəti, onun məsələn, nemətləri bu dərəcədə dadlıdır, şirindir, böyükdür, əzəmətlidir. Mən elə əməllər elərdim ki, gəlim onlardan burada istifadə eləyim. Əli əleyhissalam ona da cavab verir. Buyurur ki, deyir, fəliyəkfikum bəli minəl iyanı əssima və minəl qeybi əlxəbər. Deyir, kim istəsə o görməllərin barəsində bir əlinə dəqiq məlumat gətirsin, görməllərin barəsində ki, həqiqətən o nemət özü necədir, o heç onu düşünə də bilməyəcək. Amma o nemət vardır, yoxdur, həmin o dediyimiz bəhanəni eləmək istəyən adam üçün, eləyən adam üçün, əleyhissalam deyir ki, sima, yəni eşitməklik sizə bəs eləyir görməyin əvəzində. Yəni siz heç bir üz qiyamətin günündə o bəhanəni gətirə bilməzsiniz, biz bilsəydik belədir, əməl eləyərdik. Siz bilirsiniz belə, bilir düz belədir. Niyə? Çünki insan şuuru, insan ağlı, insan dərrakəsi bir həddidə dərk eləyir hər hansı bir şeyi. Behişt nemətlərin də olmasını və behiştin olmasını, ahirət dünyasının olmasını dərk eləməkdən ötürü Allah Taala tərəfindən və onun bəndələri tərəfindən bizə və bütün insanlara kifayət qədər xəbər, sima, eşitməli şeylər çatıb ki, insan adi bir şeyi eşidəndə ona inanır, biraz ciddi olanda biraz ciddiləşdirir, inanır, lap ciddi olanda bir dəlil, subut axtarır, nəyir, ona qəbul eləyir və onun varlığını bilir, inanır ona və qəbul eləyir. Bu, insan belə xasiyyətdə olan halda behişt barəsində bizə deyilən sözlər və mən əstəqo minəllaha qila, Allahdan düz danışanı kimdir? Peyğəmbərdən düz danışanı kimdir? Məhsunim insanlardan o qədər dəlillə, subutla, bəyanla behişt nemətlərini gətirib bizə bəyan eləyib. Bu, bizə görməkdən kifayət eləyir. Görməyi əvəz eləyir bu eşitmək. Yəni, qiyamətin günündə heç kim o bəhanəni eləyə bilməz ki, mən bilsəydim belədir, nədir? Mən buna uyğun əməl elərdim. Əleyhissalam kəlamlarının birində deyir ki, yəni deyir, bəşər Allahın kəlamından böyük bir kəlam tapdı, ona əməl eləmədi, gördü, onu qəbul eləmədi. Allahın kəlamından üstün kəlam kim tapa bilirsə, gəlsin ona əməl eləsin. Ondan üstünü yoxdur. Və Allah qədər də açıq, aydın, bəyanlı danışan da yoxdur. Allah Taalanın kəlamından da dəlilli, burhanlı heç bir kəlam yoxdur. Allah Taala məsələn gətirib, deyib, sonra onu bəyan eləyib, sonra onun dəlilini gətirib, sonra onu əməli surətdə də bəndələrinin vasitəsilə nəyib göstərib. Day, adamın əlində heç bir bəhanə qalmır ki, sabah desin qiyamətin günündə mən nəyinəmədim, bilmədim bu məsələ belədir. Və minəl qeybi əlxəbəru. Bu yandan da əslən qiyamətin özünün, ahirət dünyasının özünün barəsində bir adam desə ki, məsələn, mən kommunist dövründə yaşadım, kommunistlər dini qadağan elədi, qoymadılar biz ahirət barəsində məlumatımız ola, məsələn, onu, məsələn, bir də ki, qeybi aləmdir də mən, məsələn, onu necə görə bilərdim? Mən elə varlıqları görürdüm, deyirdim, bunlar var. Dünyada yaşayırdım, deyirdim ki, dünya var da, ahirəti görməmişdim. Ona görə də ahirətə o qədər imanım yox idi. Bunu bəhanə kimi əleyhissalam deyir, yenə gətirə bilməz. Niyə? Çünki sən çox xəbərlərin vasitəsilə çox şeyə inanmısan. Çox xəbərlərin vasitəsilə çox şeyə inanmısan. Münəccimlər ulduzlara baxır, deyir ki, filan yerdə bu qədər su var, bu qədər kvadratda torpaq var, nə bilim, bu qədər filan ağacdan var, ulduza baxmaqla, nücumla, astronomiya ilə. Hamı da onu qəbul eləyir.
Münəccimlər deyir məsələn, hə, 5 gündən sonra ay çıxacaq ya ay batacaq. Hamı onu inanır, qəbul eləyir. Elə xəbərlər gətiribsən, deyib elə adamlar axirət və qeyb aləminin barəsində, onların münəccim, dünya münəccimlərinin hamısının kəlamların yığasan üst-üstə, onların kəlamının birinin etibarı qədər etibarı olmaz. Bu, o qədər Peyğəmbər dedi, Allah dedi, İmam dedi, Məsum dedi, Ənbiya dedi, 124-ün Peyğəmbər ki, nədir? Axirət var, axirət əbədidir, axirətə köçəcə söz. La rəybə fihi, innə saatə ləatiyyətun la rəybə fihi. O qiyamətin saatı gəlir, bir var deyək ki, gələcək, yəti, gələcək, bir də bir atiyyətun, gəlir, ayaq üstədə, qaça-qaça gəlir, üzbəyüz gəlir sizlə, sizin görüşünüzə gəlir, sizi qarşılamağa gəlir. O, bununla da belə sən neynəmədin, inanmadın və inanmamsan heç, amma bunu bəhanə kimi neynəməzsən, göstərə bilməzsən. Sonra Həzrət buyurur ki, وَعْلَمُ أَنَّ مَا نَقَسَ مِنَ الدُّنْيَا وَزَادَ فِي الْآخِرَةِ خَيْرٌ مِمَّا نَقَسَ مِنَ الْآخِرَةِ وَزَادَ فِي الدُّنْيَا İnsanlar ahirətlərin yadlarından çıxardırlar, ahirətdən əskildirlər, dünyadan çoxaldırlar və Həzrət buyurur ki, nə qədər dünyozdan azalsa, ahirət üzdə çoxalsa, ahirət üçün çoxalsa, o süt üçün yaxşıdır, ahirət üzün azaldıb, ahirət üzdən azaldıb, dünyadan çoxaltmaq üzdən. Qoy, ah, dünyadan sən, Həzrət Rəsulullah sallallahu aleyhi və səlləm, Əbazərə vəsiyyətlərinin birində deyir ki, dünyanın və dünyadakıların milçəyin qanadı qədər dəyəri olsaydı, Allah kafirlərə ondan nə bir içim su verməzdi, nə bir tikə çörək verməzdi. Dəyəri yoxdur, Allah təala buraxıb bunu ki, hamı istifadə eləsin. Ona görə, bundan nə qədər yığacaqsan ki, sənin xeyri olsun və bundan yığmadıqların sənə nə qədər ziyan eləyə bilər. Biri yatıb, bazara getməyib. Ona deyirlər ki, vay, evin yıxıldı, niyə? Deyir, bazara getmədin, qazancdan oldun. Deyir, siz nə qədər qazanmışsınız bir gün? Deyir, 20 manat məsələn. Deyir, 20 manatla adamın evi yıxılmaz ki. Siz də gedibsiniz, 20 manat qazanmışsınız. Da. Yaxşı, hə, bu dünyadan qazanım, nə qədər qazalıb? 20 manat. Bununla ev tikilməz ki. Dünyadan itirib nə qədər, məsələn, 20 manat. Bununla ev yıxılmaz ki. Amma ahirətdən bir qəpik itiribsə də, onunla ev yıxılır. Onunla ev yıxılır. Adam orada peşman olur. Onda peşman olur. Onda deyəcək ki, Allah Taala Qurani-Kərimdə deyir ki, "Ma yətihim min ayətin min ayati illa kanu bihi yəstəhzun." Bizim ayələrimizdən hər hansı birini gətirdik, göndərdik, elə başladınız istehza eləməyə. Xilqət barəsində dedik, istehza elədiniz. Nümayəndələrimizin barəsində dedik ki, bu bizim nümayəndəmizdir, istehza elədiniz. İbadət barəsində dedik, istehza elədik. Əxlaqı mövzu istehza elədiniz. Bəla göndərdik, ahnalı elədiniz. Neməti bol elədik, tüğyan elədiniz. Yaxşı, hər nə dedik, başladınız məsxir eləmək. Dedik, ahirət var, dedilər ki, vəzər əbəlana, məsələn, və nəsi xəlqə, mən yuhyil izamə və hiyyərəmin. Dedik, ahirət var, qiyamət var. Allah bu yoxdan insanı yaradıb, təzədən bunun o çürümüş materialından bunun özünü təzədən yaradacaq. Sən də bir dənə çürümüş sümük götürdün, dedin ki, mən yuhyil izamə və hiyyərəm. Ay kişi, bu çürümüş sümüyü kim düzəldəcək? Bu qədər bir söz demişdik. Yenə dalıcan dedik ki, qül yuhyi həlləzi ənşa əvvələ mərrə. Denən ki, onu o birinci dəfə yoxdan düzəldən Allah təzən onu düzəldəcək. Və o birisi gəldi, dedi ki, bu Peyğəmbərin barəsində, bu necə adamdır, deyir ki, biz o vaxt gələcək, tam şəkildə çürüyüb qarışacaq torpağa, məzzəqnə kullə müməzzəqin, onda biz təzə həyat tapacaq, bu Allaha böhtan atır, iftira atır, ya özü dəlidir. Bunu dedilər, biz yenə onun müqabilində izah elədik, Allah Taala deyir, dəlilli subut gətirdik. Bir dənə cahil adam, bir dənə Allahı tanımayan adam, iki dənə kitab oxuyub, nə bilim, bir dənə universitet oxuyub, bir dənə məktəb oxuyub, Allah kömək olsun. Onun 100 il bundan sonra dedici sözün barəsində bir adam arada mod düşmüşdü, o kim idi, Nostradamus idi, kim idi, onun badirdilər, o xəbər verib, belə olacaq. Quran
Aha, ya məsələn o bir dənə arvad var idi o. Ki Quran deyir ki bu olacaq, bu olacaq, qiyamət olacaq, yer zəlzələ eləyəcək, günəş kuvvət sönəcək, ulduzlar dağılıb gedəcək, dağlar didilmiş yün kimi olacaq, yer xəlbirləyəcək, əliyəcək, çıxardacaq içində nə var çölə hamısın. Quran bunun deyir, inanmırlar bir dənə arvad deyir, Allahı tanıyır, tanımır deyir ki, hə, 50 ildən sonra belə olacaq, hamı işin ona uyğun qurur. Heç çox vaxtı olmur. Mümkün də onun dediyi də düz çıxsın, ha? Amma çox vaxtda düz çıxmır. Lap dediyin hamısı düz çıxsın da, bunun bu məxluqun sözü Xaliqin sözündən etibarlı olmaz ki. Yaxşı. Bəs odur ki, axirət üçün yığın, dünya üçün ziyan eləyin. Fəkəm min mənqusun rabihun və məzidin xasirin. Əleyhissalam deyir ki, bu dünyada itirdikləri üzə görə bu qədər narahat olmayın və axirət qazancına da sevinin. Əksin eləməyin. Dünyada məsələn itirmisiz, ona sevinəsiz, axirətdən qazanmısınız, nə bilim, ona sevinməyəsiz. Elə çalışın, elə olsun. İtirmi dünya da olsun, axirət də olsun, hər ikisi olsun. İslam, din dünyanı qadağan eləmir. Halalın Allah bəndə üçün yaradıb. Özü də deyir, İn təuddu nemət Allah, la tuhsuha və la tuhsuha. Allahın nemətlərin sayısı olsun, onu hesablayıb qutara bilməzsiniz. Nemət də hala, bu ayə dəlalət edir ki, Allahın halal yaratdığı şeylər haramlardan çox-çoxdur. Bunların hamısını bəndə üçün yaradıb. Dünyadan da ye, istifadə elə, zapas da saxla, birini də hələ məsələn, böyründə qoy, tiki qalsın orada məsələn. Bunların hamısını istifadə elə, bunların Allah sənə icazə verir. Amma axirəti də və la tənsə nəsibə kəminə laxirə. Axirətdən də payı unutma da, dünyada burada olmayanda qonşudan alatsan. Utanson deməyə qonşu 2 gün görəcək ki, damından tüstü çıxmır, biləcək bunun bir şeyi yoxdur, ocağı yanmır, tapıb gəlib özü tapıb gətirib verəcək. Amma axirətdə heç kim gəlib sənə heç nə deməyəcək. Keçən xutbələrin birində deyirdi ki, Əleyhissalam deyirdi ki, axir deyir, qəbrə, insan öləndən sonra ən yaxın qonşuluq qəbrəstanlıqdadır. Burada bizimlə qonşunun evinin arasında ən azı 5-6 metrə məsafə var. Amma qəbrəstanlıq yapışıb bir-birinin arasından da keçmək olmur heç. Ən yaxın qonşuluq oradadır. Eyni halda da dəhşətli dərəcədə uzaqlığı da var. Uzaqlığı nədədir? Dünyada qonşular nə qədər uzaq olsa, yenə bir-birindən xəbər tutub, bir-birinə əl yetirə bilirlər. Amma axirətdə qəbrəstanlıqlar nə qədər yaxın olsalar da belə, yenə bir-birindən xəbər tuta bilmirlər. Hamı öz başının hayındadır, hamı öz dərdini çəkir. Ona görə nədir? Sən bu itirməyindən narahat olma. Kəmin mənqusun, rabihin, o qədər əskiklər var, çatışmamazlıqlar var, yoxluqlar var. Rabihin, əslində onlar nədir? Qazancdır, qazanc. Biri gedib ticarətə, məsələn, 10 min qazanıb gəlib, biri gedib əli boş gəlib, narahatdır əli boş gələn. 10 min qazanan rahatdır, sevinir. Amma Əleyhisselam deyir ki, ola bilər ki, xeyir elə həmin bu əli boş gələndədir. İtirdiyindədir xeyir. Və huvə kurhun ləkum. Kutubə əleykumul kitab. Allah Quran-Kərimdə deyir ki, sizə cihadı biz vacib elədik. Və huvə kurhun ləkum. Ondan sizin acığınız gəlir. Əsa ən təkrahu şeyin və huvə xeyrun ləkum. Amma çox şeylər var ki, sizin onun acığınıza gəlir, o sizin xeyrinizədir. Və əsa ən tuhibbu şeyin və huvə şərrun. Ola bilər ki, bəzi şeyləri də sevirsiniz, o sizin ziyanınızadır. Allahu ələmu və əntum la tələmun. Allah bilir, sizdən də yaxşı bilir. Siz bilmirsiniz. Ona görə siz öz metri özünə neynəmin? Ölçməyin. Və kəm min mənqusun, rabihin və məzidin xasirin. O qədər nöqsanlar var o insan üçün qazancdır. O qədər artıqlar var yığıb üst üstə insan. Onlar da insan üçün nədir? Ziyandır, zərərdir. Hamısının dünyada da hesab kitabı olur, heç dünyada bir vaxt olur, insanın dərdinə dəyə bilmir əslən. O varlıqdan insan əziyyət çəkir, əzab çəkir, axirətdə də ki, heç apara bilmir. Allah Məhəmməd, Ali Məhəmməd xatirinə bizi axirətə əli dolu gedənlərdən, günahları bağışlanmış halda gedənlərdən qərar versin inşallah. Vəssalamu əleykum və rəhmətullahi və bərəkatuhu.